Əhməd bala, gül bala. Nətəsən, yaxşısan? Neçə gündür Allah həmişə toy eləsin qohum qələbədə. Sağ ol. Yaxşı xoşuşa balağım gəldi, çatdı. Yəni, qohum toyda çıxıb orada bir nömrə, iki nömrə qalmaq lazımdır. Yəni, bunu örgənsən sən. Sən elə bala məktəbini orada təmsil edirsən. Ha, elə bala. Yəni, bu lazımdır bizə. Bu gün də bir dənə sən o dərslərdə yox idin. Yəni, bax, bu gün də o dərslərin elmi görə keçmişəm. Bax, uzaq elmirə, uşaqların hamısına. Hə, bu gün də sən, çünki dala qalmayaq da, həmən temada var. Thank you.
Ay maşallah. Ehmed bala, gül bala. Elmir çürdan verdi. Elmir bala sizin kardan olduğunuzu alacağım. Hale. 10 yaşın içinde biri, 13 yaşında içinde biri. Nagaranı belə ifade ediyorlar. Yani orası siz belə koymakla değil. Böyük sənətkarların hamısı sağ olsunlar. Hamısı deyir ki, Ehmed bana deyir, yeşil kişiler kimi çalır deyir. 10 yaş olmağına bakma. Neyse Elmir bala, biz yani kıymetimizi öncə Allah'ımızdan almışız. Sonra da böyük sənətkarlardan. Allah can sağlığı versin hamısına. Sağ ol Ehmed bala. Çok güzel. Elmir sağ ol. Allah can sağlığı versin. Yani buradan bütün bizi isteyen dostlar hamısını salamlayırıq. Allah hamısına can sağlığı versin. Sana Allah'ın amin deyir ki, Kürdamirli, Elmir'in yerlisi. Deyir, Ehmed deyir, o iki kişiler kimi çalır, deyir. Sağ olsunlar, bəli. Yani o, olan, yani o şəxslərin özünün yani istekleri bu söz deyirlər. O sizin çalılarınız, sizin ifalarınız onlara o sözleri dedirtir. Yani düzgün sözleri onlar deyirlər. Sağ olsunlar, Allah canlarına sağlık versin. Evlənim malibu yaşayışı, Gəncə şəhəri, iş yerimizdən yolçular Mədəniyyət Sarayının qapısı xalqının bağlarının ucuna açıqdır. Biz həmçə hazırıq öz böyüklərimizdən örgənib. Hanı Elmir bala, Ehmed bala. Biz paylaşmalar. Kapımız hemşer üzerine çıktı. Kesirden bir